Salam Zülfiyə xanım. Özünüzü təqdim edin. Adım Anardır. Anardır. Buyurun Anar, sualınız nə idi? Vəkillər sizi eşidir. Vəkilləri də salamlayıram. Zülfiyə xanım, deməli, fevral ayında mən avtomobil aldım 3600 manata. Aha. Sonra avtomobili öz adımıza keçirdik. Ondan bir müddət sonra isə məhkəmədən zəng gəldi ki, bəs sizin maşın yəni bankdadır, borcu var, avtomobilə arest qoydu, həbs qoydu. Hal-hazırda avtomobil Dövlət Yol Polisinin cərimə meydançasında saxlanılır və maşın mənə məxsusdur. Suallarınız var vəkili aydınlaşdırmaq üçün? Vətəndaşa sual ünvanlayana salamlayıram və bir özümün məsələ ilə bağlı sualımı cavablandırmasını istəyirəm. Siz rəsmi notarial qaydada rəsmi alqı-satqı bağlamaq yolu ilə mı maşını mülkiyyətə, yəni aldınız, daha sonra mülkiyyətinizə keçirdiniz? Maşını ilk alanda general idarəsində baş etibarnamə ilə aldım. Ondan sonra isə ada keçirdik. Ada keçirib. Adına biz prosedur necədir burada Zülfiyə xanım? Demək, əgər maşının üzərində yüklülük varsa, maşın ipoteka predmetidirsə, o heç bir halda bank qarşısında öhdəliklər bitməyənə kimi digərinin adına, demək bu alan şəxsin adına keçirilməsi mümkün deyil. Amma keçirib. Vasif müəllim, suallarınız var mı? Burada bilirsiniz məsələdə bütün hüquqlar qeydiyyata alındığı andan qüvvəyə minir. Yəni həmkarımın da Vasif müəllim də qeyd elədi ki, notarial qaydada alqı-satqı müqaviləsi tərəflər bu münasibətə rəsmi qaydada girsəydilər və alıcı maşını satdıqda artıq vicdanlılıq prinsipi də burada var. Bilsəydi ki, bunun üzərində yüklülük var və bankın əmlakıdır, girovluğundadır. Onsuz da burada notarial qayda alqı-satqıdan söhbət gedə bilməz. Ona görə də qeyd olundu ki, alternativ qaydada keçirdib adına mülkiyyətə və bank burada öhdəliyini tələb etməkdən geri qalmamalıdır. Əlbəttə, bankın girovluğundadır. Öhdəliklər dəyişsə də girov üzrə tutmalar dəyişmir. Mən əlavəm var. Anlaşılmazlıqları aradan qaldırsaq belə, bu vətəndaş pulun verib maşınla. Bəli. İndiki halda o bəs necə özün bu məsələdən belə deyiləm, haqlı tərəf kimi də bu vəziyyətdə qurbandır. Haqlı tərəf kimi də bu məsələdən necə dəymiş ziyanın ödənilməsindən çıxar. Vətəndaş istənilən halda bu artıq belə deyək, hüquqi mexanizmin işə salındığı və mövcud olan məhkəmə qərarlarının da qüvvəyə mindiyi və şikayət verilmə müddətlərinin də ötürüldüyü bir vaxtda, yəni əgər bu özü də bilavasitə prosesdə iştirak edibsə, yalnız bir şey eləyə bilər, ödədiyi pulun tələb etməsi barədə ödədiyi pulu maşını satandan tələb edə bilər. Mülki qaydada həmin pul tələbinə dair bir iddia ilə məhkəmə qaydasında həmin pulu tələb edə bilər. Yəni, əgər, yenə deyirəm, bütün hüquqi prosesual hərəkətlər faydasız nəticələnmişdirsə, həmin maşına nisbətdə, vətəndaş pulun verib maşınını alır. Həmin pulu geri tələb etməlidir. İndi bir şey də deyək də, fevral ayından bugünə qədər aldığım maşından necə deyələ, belə loru dedilə, bir doya-doya bu adam istifadə edə bilmir. Bunun haqqını kim alsın? Orada indi amortizasiya xərcləri var, orada müəyyən, belə deyək, çıxılmalar və s. Ona da məhkəmə qiymət verəcək. Əsas mahiyyəti etibarilə o araşdırıldıqdan sonra qarşı tərəfin belə bir vəsadəti olarsa ki, bəli, bu pul nəqliyyat vasitəsinin alınmasına sərf olunub, mən maşını satanda saz vəziyyətində idi və yaxud belə idi, bir ekspertiza keçirilsin, görək bu belədir, belə. Yəni, istənilən halda həmin pulun mübahisəsi daha sonra olan məhkəmə icraatında aparılacaq. İndi bunda tərəf məncə mənəvi təzminata tərəf edə bilər. Bilirsiniz, vicdanlı alıcı olsa... Özünüzü təqdim edin, xanım. Bəli, biz Əliyeva Zərxanın Balakən rayonundan zəng edirik. Mülkümüz barədə, mülk barədə xahiş edirəm, bizə köməklik eləyərdiniz. Buyurun xanım, buyurun, sualınızı verin, vəkillər eşidir sizi. Bəli, sualım odur ki, mənim özümün həyat mülküm, dokumentim, vəsiyyətnaməm, hər bir dokumentim ola-ola, qarşı tərəf heç bir dokumenti olmayan bir adam düşüb ortaya deyir ki, mənim hər bir şey məhkəmə ilə, hər bir əsasla, heç bir əsası olmayan adam mülkümü tələb edir. Mən bu barədə istəməyə biraz köməklik eləyərdim, xahiş edirəm. Sizə qarşı iddia qaldırılıb məhkəmədə? Bəli, iddia qaldırılıb, ancaq o qarşı tərəfin heç bir dokumenti, heç nəyi olmayan yerdə deməli, mənim daimi mülküdür bu mülk.
Daimi mən baxmışam, mən yola salmışam, rəhmətə gedibdi. Amma qarşı tərəf daimin rəhmətə getmiş arvadını 2000-ci ildə rəhmətə gedən yoldaşını, həyat yoldaşının başqa ərə gedib cavanlığında orada atılmış oğlu. Həmən oğlan məndən mülk tələb edir. Mən oturduğum mülkümü gəlib deyir ki, bölmək lazımdır. Məhkəməyə verilib, məhkəmə ilə deyirlər ki, bəs o onun vərəsəsidir. Sualınız var mı görmürüm? Mən bir şey dəqiqləşdirmək istəyirəm. Həmin demək iddia edən vərəsə miras əmlakını iddia edən şəxs rəhmətə gedən şəxsin rəsmi övladlığa götürdüyü insan idi bu? Yox. Rəhmətə gedən şəxsin heç bir evladı yoxdur. Onun bacısı qızı mənəm. Mən onu baxmışam, mən onu yola vermişəm. Rəhmətə gedəndə yola salmışam. Aydındır. Miras əmlakına dair notar... 2000-ci ildə rəhmətə gedən yoldaşının əvvəl başqa ərə gedib oradan olan oğludur. Atılmış bir oğlandır. O ata himayəsində böyüyən bir oğlandır. Bu il bugünkü gündə mənim vəkilimi, mənim hər bir dokumentimi, hər şeydə mənim pis vəziyyətə qoyur, deyir ki, mənimdir hər bir şey. Aydındır xanım. Burada bir sual da istəyirəm müraciət edeyim sizə. Demək, miras əmlakını qoyan şəxs, rəhmətə gedən şəxs, rəhmətə getdikdən sonra, yəni yəqin sizə məlumat veriblər də, bu 3 ay ərzində müraciət olunmalıdır müvafiq notariat kontoruna və 6 ay ərzində də şəhadətnamə məsələsi həll olunmalıdır, vərəsəli şəhadətnaməsi. Bu müraciəti etmisinizmi siz? Özünüz? Rəhmətə gedib 40-ı çıxdı, elə notariat kontoruna gedib şikayət eləyincə girərik, rəhmətə gedib xəstə baxma, notariat kontoruna oranın notariusda işlədiyi qadın var, onu gətirdim, dedim, bəs belədir vəziyyət, bu adama kömək lazımdır, bu müalicəsinə, hər şeyinə. Dedi ki, baxarıq, dedi, kişinin vəziyyəti ağır idi, heç kimə köməkliyi eləmədi, nəsə kişi rəhmətə getdim, dedim, vəsiyyətnamə vərəsəlik açdırıb, mən istəyirəm ki, evi dokumentləşdirəm eləyəm, dedi ki, bəs onun vərəsəsi var, dedim ki, bəs vərəsəsi kimdir, heç kim ola bilməz, mən onu illə yataq xəstəsi baxmışam, dedim, kimdir ki, vərəsəsi olur, dedi ki, ölən 2000-ci ildə rəhmətə gedən arvadın başqa kişidən, yoldaşından olan oğlu vərəsə kimi özünü qələmə verdiribdir. Aydındır, qələmə verdiriblə deyil də, vəsiyyətnamə varmı həmin oğlana, həmin mülki iddia edən şəxsə və sizin təbirinizlə desək, məhkəmədə qalib gələn şəxsə vəsiyyətnamə varmı? Yəni bu vəsiyyətnamə əsasında alınan vərəsəlik ola bilər. Çünki qanun üzrə vərəsəlikdən söhbət gedə bilməz burada. Balakən məhkəməsində dedi ki, mən uddum, mənim dedi, vərəsəliyi mən almışam. Balakən məhkəməsində. Mən Şəki məhkəməsinə verdim. Şəki məhkəməsində orada dedilər ki, bəs sənin nəyə görə gəlmişsən, sən oğlanı durğuzub soruşdular, dedi ki, bəs mən anamın payını istəyirəm. Dedi, sən anamın payını ancaq dedi, 2000-ci ildə anan rəhmətə gedibdir. Anan rəhmətə gedəndən sonra sən gəlib kişidən istəyə bilərdi ki, mənim anamın zaksı oldu, mənim anamın payını verin deyib. 6 ay müddətində istəyən 1 il müddətində gəlib istəydin. İstəmirsən, onun ki, arvadın da vərəsəsi kişidir. Kişi də vərəsəliyi buna veribdir, vəsiyyətnamə veribdir. Kişini baxıb, bugünkü gündə yola salıbdır. Burada sənə heç nə düşmür. Belə başa saldılar, ancaq hər bir dokument, hər şey mənim xeyrim oldu. Sonradan dokumenti çevirdilər, dedilər ki, bəs o maddi gücüm çatmadı, ona görə da dedilər ki, bəs onun xeyrinə olubdur belə. Ay xanım, Ali Məhkəmə qərar qəbul edib. Bəli, Ali Məhkəmə qərar qəbul edib, onların xeyrinə çıxardılar. Oldu xanım, indi vəkillər sizin sualınızı cavablandırar. Xanım, bəli, vərəsədir. Vəsiyyət qeyd etdiyi kimi, vəsiyyətnaməsi var və həmin vəsiyyətnaməyə notariusda müvafiq qiymət verilməyib. Eyni zamanda məhkəmələrdə də bunun əleyhinə müvafiq prosedurlar həyata keçirilir. Araşdırmaq lazımdır ki, qeyd dediyi oğlanın adına vəsiyyətnaməsi varmı? Vəsiyyət üzrə burada vərəsəlikdən söhbət gedə bilər. Çünki qanun üzrə vərəsəlikdən söhbət getməsi üçün mülki qanunvericiliyin uzun geniş vərəsəlik bölməsində nəzərdə tutulan qanun üzrə vərəsələrdən biri olması lazımdır həmin şəxsin. Ona görə də burada hesab edirəm ki, sənədlərlə ətraflı tanış olmaq lazımdır. Mən amma başqa bir məqamı... Müvafiq qərarı ondan sonra qəbul edə bilərik. Mən məntiqə əsaslanaraq deyirəm. Yəni, xanımın sənədləri yoxdur, xanım danışdı. Həmişə görmüşük ki, qarşı tərəf sual verəndə öz xeyrinə olan istiqamətdən danışır. Qarşı tərəfin hətta xeyrinə olan bir məqam varsa da onu gizlətməyə çalışır. Amma mən belə başa düşürəm məntiqlə.
siz elə düşünmürmüsünüz ki, deməli bunun dayısı aldığı arvadın öncəki həyat yoldaşından olan oğludur deyir. Ola bilərmi ki, bunun dayısı həmin qadınla evlənərkən həmin o uşağı özünə rəsmi evlatlığa götürür? Mən də o sualı verdim Zülfiyə Yox, xanım. indi o Övladlığa xanım götürülür deməyə ya də yox? bilər. Məhkəmə ola bilməz ki, qərəzli mövqedən Çünki yanaşsın. övladlığa götürülənlər bəli, qanun üzrə növbəllik prinsipi ilə birinci növbə vərəsələr sayılır. Sənədlərdən xəbərimiz yoxdur. Bəlkə Bilirsiniz, burada elə, yəni biz xanımın danışdığı ilə yola çıxsaq, xanım Bank deyil, Buyurun. kifayət edir. Demək 2015 fevral ayının 10-unda mən zamin durmuşam bir tanışa. Dollardan götürüb kredit. 2016 martın 11-də mənə xəbərdarlıq gəlib ki, bəs həmin adam vermir, müqavilə uzadıb və mən müqavilədə baxıram, o müqavilədə mən elə bir 12 aylıq götürmüşəm, burada müqavilə uzadılıb, məndən xəbər 14 ay. Aha. Yəni burada mən elə bilirəm ki, mənim məsuliyyətim, yəni müqavilə məndən xəbərsiz uzadılıbsa, mən bu məsuliyyəti daşımıram. Bu düzdür yoxsa yox? Aha, indi bank sizdən mi tələb edir onu? Bank bəli, indi məndən tələb edir, həmin adam vermir, bank mənə zəng eləyir, məktub, həmin adamın evinə məktub getmir, mənim evimə məktub gəlir, zəng eləyir ki, sizi məhkəməyə verirəm, düz məhkəmədən hələ heç nə gəlməyib deyir, onu tərəfmərəm yalandan, amma zəng eləyir ki, məhkəməyə verəcəm, məhkəmənin rüsumları, icrası, hamısı sənin oldu, mən də deyirəm, heç həmin adama siz nə məktub göndərmişsiniz, nə bir şey eləmişsiniz, promun məktubları, xəbərdarlıqları mənə eləyirsiniz. Özü mənim bu... Müqavilə uzadılarkən siz imza atıb razılığınızı verdinizmi? Yox, mən heç orada olmamışam da beləsinə. Həmin adam indiki müasir telefonlarda səs yazma proqramında vardı. Bank mənə zəng eləyib, demişəm ki, bəs belə mənim xəbərim olmadan artırmışam. Mənə deyir ki, biz həmin adamla kredit götürəmir, özümüz aramızda razılığa gəlmişik. Aha. Oldu, indi ətraflı məlumat veriləcək, diqqətlə qulaq asın, burada sizin hüquq üstünlüyünüz var. Aha, qulaq asıram. Normal mülki məcəllədə 474-cü maddədə öz əksini tapır. Mən bir şey xatırlayıram, elə qanunla biz verilişinin ötən buraxılışlarından birində sırf zaminlik ilə bağlı böyük bir geniş bir müzakirə olmuşdu və o verilişin həmin buraxılışının dəvətlərindən biri, iştirakçılarından, qonaqlarından biri mən idim. Biz həmin verilişdə də geniş müzakirə etdik. Məhz belə bir halların yaşandığını və bundan çıxış yolunda biz müzakirə etdik. Asif müəllim ətraflı, hər tərəfli izah etdi. Burada bir məsələ də var. O da həmin demək, borclu zamin münasibətlərində tərəflərin vəziyyətinin ağırlaşdırıldığı hallarda zaminlikdən imtina məsələsidir. Bəli, əlverişsiz vəziyyət yaranırsa... Əlverişsiz vəziyyətdə imtina məsələsi. Nədir bu imtina? Deyək ki, müəyyən bir işin artıq davamında bu 1 ay, 2 ay, 3 ay kredit ödənilmirsə, halbuki 90 gündən artıq ödənilməyəndə artıq məhkəməyə müraciət olunmalıdır banklar tərəf. Bu 1 ay deyək ki, ödənilmədi. Zamin təkidlə, israrla müraciət edir borcluya, əsas borcluya ki, mən sənin öhdəliyinə tam zamin olsam da sənin pulun mənə çatmayıb. O puldan istifadə edən şəxs də sənsən. Amma o öhdəliyə tam mən sənlə bərabər ortaq məsuliyyətliyəm deyə mən narahat oluram. Mən təklif edirəm sənə həmin borcu ödəyəsən. Həmin borcu ödəyib mənim əlavə narahatçılığımın da qarşısını alasan. Əgər borcluda, burada bir məsələ, əgər borcluda həmin ödəmə vasitələri, deyək ki, vəsait var və qəsdən ödəməkdən yayınırsa, belə olan halda banklar bir mənalı şəkildə zaminin özü məsuliyyətə cəlb edib belə bir dəfəli iş həll edib məhkəməyə göndərməli də deyil. Əsas borclu ilə müəyyən məhkəməyə qədər danışıqlar da aparmaq olar. Faydasız oldu, məhkəmə də əsas borcunun ödəmə son imkanlarına kimi araşdırdıqdan sonra çünki borclu ödəyə bilməyəndə artıq zamin eyni. Halbuki belə deyil. Çox rahat bir yolu var məhkəmə qətnamələrində. Zaminə də borcunu da yükləyirlər, məsələni çıxır gedir. Amma bu qardaşın verdiyində adı yadımdan çıxdı. Bu bəyin verdiyi sualda əslində bəy haqlıdır. Əgər ikinci uzadılmış müqavilədə onun imzası yoxdursa, əgər ikinci müqavilə bağlanırsa, artıq birinci müqavilə öz qüvvəsini itirir. Çox vaxt birinci müqavilələrdə o şərti qoyurlar ki, ikinci müqavilədə, onlar bəzən banklar sığortalayır, özlərini qoyurlar. Mən şəxsən müşahidə eləmişəm ki, hər hansı bir uzadılma nəticəsində də avtomatik bu zəmin ona razılığını versin. Bəlkə orada tamam bir başqa kredit amma yenə də burada əgər, çünki mən belə başa düşdüm ki, mən dolların
revalvasiyadan öncəki kursuna razı olmuşam. Sonraki kurs artıq razı deyiləm. Çünki mən zamin deyiləm ki, bu o pulu ödəyə biləcək. Belə bir vəziyyət yaranır. Əgər əsas borclu hətta razıdırsa belə, lap onunla problem yoxdursa belə, zamin həmin faiz dərəcəsindən razı olmaya bilər. Bəli. O müstəqildir. Yəni bu münasibətdə müstəqil şəxsdir. Deməli, həmin Əsas bəy öhdəliyə etiraz götürsələr, edə bəli. bilər və haqlıdır. Eyni zamanda zamini müqaviləsini bizdə olsun. Salam. Təqdim edin özünüzü. Zülfət Zeynalov. Zülfət xanım, mən öncə sizi və verilişin dəyərli qonaqları olan hüquqşünaslarımızı salamlayıram. Mən bir sualım olacaq. Buyurun. Deməli, mənim adımda torpaq sahəsi var. Torpaq sahəsinin çıxarışı var. Bəli. Torpaq çıxarışı. Mən orada ev tikib, amma evin sənədi yoxdur. Ruxsatı yəni yoxdur. Onu kirayəyə hansı üsulla, hansı qayda ilə verə bilərəm? Notariat yolla verə bilərəmmi? Evin sənədi olmadığı halda. Sual var? Mən sualı vermək istəmirəm, çünki aydındır bu məsələdə. Baş mühəndisi sualınız var? Siz onda belə başa düşdüm ki, öz başına tikintidir o. Bəli. Torpaq özünün Torpağın çıxarışı var. çıxarışı var, amma ev öz başına tikintidir. bəli. Yəni heç bir razılıq alınmadan, belə deyək də, tikinti normaları ilə bağlı indi qaydalara riayət edib etmir bilmirəm, amma fakt lazımi qaydada belə deyək, rəsmiləşdirilməmiş bir evdir. Bəli, bəli. Hüquqlar qeydiyyata alındıqdan sonra icarə müqaviləsi bağlanılmalıdır. Həmin evlə bağlı hüquqlar qeydiyyata alınandan sonra. Deyək ki, o qeydiyyata alınması üçün prosedur qaydalar var. Hansı qaydada tikilib, tikinti normalarına uyğun tikilib və s. və ilaxır torpağın mülkiyyətini təsdiq edən sənəd və ərizə dövlət rüsumunda, dövlət rüsumu haqqında qanunun 26.11 maddəsinə əsasən dövlət rüsumunda əlavə edib gedib müvafiq çıxarış alacaq evə. Həmin çıxarışı alandan sonra istədiyi münasibətə icarə müqaviləsi, alqı-satqı və s. bağışlama istədiyi münasibətə. Məsələn, elə torpaq sahəsi var ki, orada tikildikdən sonra belə ona çıxarış almaq mümkün deyil. Məsələn, istifadəsində çıxarış, belə deyək də, mülkiyyətində istifadəsində olmasına baxmayaraq, təyinatı üzrə heç orada tikilə bilməz. Belə bir torpaq sahələri var. Məsələn, orada qaz xətti keçir, tikinti normalarına uyğun tikilməyibsə və s. Elə olan hallarda ümumiyyətlə məsələ qəlizdir. Bəs onda torpaq necə çıxarış verilir? Axı Torpağın çıxarış verilmədikdə, bu deyək ki, uzun müddətli icarə. Çıxarışı var. Çıxarışı varsa, onsuz da tikintiyə də bir çıxarış aldıqdan sonra biz qeyd edəcəyik. İndi gəlin belə bir məqamda var. Yəni bir məqam da var.